Sanatçı ustad görmese o puteleşe bilmez. Yeri ustad göresen. Ama Rövşen ustad görüp. Ben Rövşen'in sanatına neye kıymet veririm? Rövşen'in mizrabında bir tane kaderli yoktu. Düz çalır. Şimdi bizim çalgımız mizrab çalgısı. Tarda mizrab çalgısıydı. O vakit Mirza Mansur tarda 70'ten yukarı mizrab növü sahip. Rövşen bunlardan imkan dahilinde bunlardan istifade edeyim. Çünkü muğam çalgısında, istindos çalgısında notta mizraplar məlumdur. Bu altdan bir üstlendir. Ama muğam çalgısında bunu çalgısı özü hissedemelidir. Çalgısı özü hissedemez, o muğam alınmır. Rövşen'in çalgısında ustaz çalgısı hissedirəm mən onun çalgısında. Rövşen həqiqətən de, çünkü Erkan Müzəffərovdan ders alıb. Mən təşəkkür edirəm ona, can sağlığı arz edirəm. Gələcək işlerinde müvəffəqiyyətlər və həmişə də o işini davam edəcək. Qanun-ı təbiyyətdir, ay yerinə gün gecə gəlməz. Qönsə gülxanəsinə bülbül-ü şeyda bezə gəlməz. Cəzbəy eşq olsa gətirirəm, necə gəlməz. Gər cəzbəy eşq olmasa, gəlsə vecə gəlməz. Vamik müəllimin, Mirnazım müəllim və Sərdar Əvəzoğlunun birlikdə ifasını dinləyəcəyik. Səmər verməyəz
Vay meyle çarxın inqilabından Qiyaset şəmidən Vəh meylə çərxin inqilabından Kim alban şalmağa qəst etməyincə Tacı zərbir məyəz Füzuli dəhlidən kəb almaq olmaz Olmadan gir yanım Sədəm sın almayınca Əmrin insandan gövhər verməz Aman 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 Bir dədə aman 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 aydan aydan